Əziz bilgələr, bu dəfə sizə oxşarlıqlar layihəsində Həmədan yaxınlığında baş vermiş döyüşlərin oxşarlığını dərc eləmişəm. Belə ki, 642-ci ildə Nəhavənd Həmədan döyüşlərindən sonra ərəblər Cənub Azərbaycan işğalına başlamışdılar. Sonra 830 və 833-cü illərdə 1-ci, 2-ci Həmədan döyüşü baş vermişdir. 1-ci Həmədan döyüşündə Xürrəmlər ərəblərə qalib gəlsə də, 2-ci Həmədan döyüşündə Babəkin başçılığı altında Xürrəmlər ilk dəfə məğlubiyyətə uğramışdır. Sonra 1190-cı ildə Səlcuq əmirləri ilə Qızıl Arslan arasında Həmədan döyüşü baş vermişdir. Atabəy Qızıl Arslanla söhbət gedir və o bu döyüşdə qələbə qazanmışdır. Növbəti 1197-ci ildə Xarəzmşah qoşunları ilə Atabəy Əbubəkirlə döyüşləri baş vermişdir, yenə Həmədan yaxınlığında və bu döyüşdə də Əbubəkir qalib gələrək itirilmiş əraziləri bərpa edib Özbəyə ora hakim təyin eləmişdir. Növbəti Həmədan döyüşü 1535-ci ildə baş vermişdir. Belə ki, Sultan 1-ci Süleymanın Səfəvilər dövlətinə ikinci yürüşü zamanı Sultaniyədə müqavimət görür və bu ərazidə baş vermiş Həmədan döyüşündə Osmanlılar məğlubiyyətə uğrayır və geri çəkilirlər. Əgər sizin Həmədan döyüşləri siyahısına əlavəniz varsa, rəylərdə qeyd edə bilərsiniz.